Qarabağın 2023-cü ildə ilk Avro Kubok matçını həyəcanla gözləyirdik. Gentin adına falanə görə yox. Tanıdığımız Qarabağ Gent-dən də güclü rəqiblərin dizini yerə qoymağı bacarıb. İş burasındaydı ki, belcikalara qarşı Qarabağın tanıdığımız, güvəndiyimiz heyəti değildi. Kadilov artıq Azərbaycanı tərk edib, Medina cəzalı, gah tənqid, gah da tərif verdiyimiz Şahrovtin də zədəli. Qurban Qurbanov son 3 çempionat maçında Genc Amin Ramazanov'a qapiyə qoyduğundan, Geta oyunda da əksəriyyət çərçivənin ona təhvil verilacağını gözləyirdi. Amma Qurbanov öz məşqi prinsiplərinə bu dəfə zidd gedərək çoxuna sürpriz etdi. Həttə agentin baş məşqçisi Hein Van Hezebruk da qapıda Aminin deyil, Luka Gugeshaşvilinin dayanmasının onun üçün sürpriz olduğunu bildirdi. Görünür, Amininin matça psixoloji tam hazır olmaması Qurbanovun yekun seçiminə təsir göstərmişdi. Maçıdan sonra özünün verdiyi açıqlamadan da bunu görmək olar. Oyundan oyuna hər futbolçunun psixoloji durumuna baxırsan. Futbolçu var, hansızsa oyunda yana bilər. Bu qarşıdakı matçlarda da ona təsir edir. Əvvəlki oyunlarda aminə üslunu verdim. Oyunlar keçdikcə, Geta ilə qarşılaşma yaxınlaşdıqca həyecan çoxalırdı, çox, çox istəyirdi. Amma sonda qərar verdim ki, təcrübə daha çox rol oynasın. Xırda detallar var, deməsəm daha doğru olar. Statın sonu. Şükür tanrıya, qapçı da bağlı yaxşı qurtardıq. Qugeşaşvi ilə bu dəfə açıq keçirlərə heç bir xoşa gəlmə sürpriz yetmədi. İnsafan müdafiəçilər, xüsusən də Bəhlul və Bədavinin Luka'nın oyunu sərfsiz keçirməsində böyük rol oldi. Müdafiəçilərimiz rəqibin hər zərbəsinə bütün bədən üzüylərlə siper olurdu ki, top Qugeşaşvinin üstünə getməsin. Bəhlul, Bədavil, Cəfərquliyev, Veşoviç dördüyünün fədakər oyunu sayəsində 90 dəqiqə ərzində Gentin qapıya bir təhlükəli zərbəsi belə olmadı. Oyunun ən yaxşılarına olan Romaunun da haqqını vermək lazımdır. Qarabağə yeni gələndə çox tənqid olunan 25 yaşlı Braziliyalı GNT-ə qarşı möhtəşəm oynadı. Deməli, ki, Roma o, hər yerdə idi. Rəqibin hərəkətini qarşısını alır, Qarabağın hücumunu başlayır, lazım olanda fol edir, lazım gələndə isə fol qazanırdı. Eyni sözlər Marko Jankovçaya da aiddir. İkinci dəfə məs bu tandemin sayəsində Qarabağ meydanının mərkəzinəələ keçirdi. Janković gol oturmasında verdi və indi UEFA-nın keçirdiyi internet sorğusunda Konfrans Liqasında həftənin oyunçusu adadan namizədlər 4 futbolçudan biridir. Gent isə bizi nə iləsə təəccübləndirmədi. Zaten Qarabağın dişinə görə rəqib olduğunu bilirdik. Fiziki hazırlıqlı, sürətli, pressinqi sevən bir komanda olması, müdafiədə boşluqlara çox yol verməsi təhlillərdən bəlli idi. O cürdə gördük. İlkin arada onların sürətli pressinqi Qarabağın istədiyi oyunu göstərməsinə imkan vermədi. İkinci sədə isə Romao Janković düyətinin fəallığı, cinahlardan Cəfərlüliyevlə Veşovçinin hücuma dəstəyi və ən əsası 3 uğurlu əvəzetmə maçın axarı dəyişdi. Qurbanov hər üçünü transferə oynamaq imkanı verdi. Üçünün də səviyyəsi razılıq doğurdu. Xüsusən də Diekabi və Cica. Giga. Cicanın gol vurması üçün 2 əla şansı oldu. Birində qapı tir edib, digərində qalkiper qarşısında aldı. Cica və Diekabi, həmçinin Yasin Benzia formaya düşdüydən, komandaya uyğunlaşdıqdan sonrakı Qarabağ'ı görmək çox xoş olacaq. Hücumda ilk dəfə Avrokuboklarda start heyətində oynayan Musa Qurbanlı da əzmkarlıqla şəkildi. Komandaya penalti də qazandırdı. Amma nə yazdı ki, Ramin Şeydayev zərbə vurmaq üçün doğru yol seçmədi. Oyun qolsuz bitsəydi, indi sosial şəbəkələrdə Ramin Şeydayev haqqında nələr yazılacaqdı, hər kəs aydındır. Yaxşı ki, Leandro Andrade 78-ci dəqiqədə o qolu vurub, həm özü maçın qəhrəmanı oldu, həm də Raminin payına düşən qınaq tənqidi xeyli unutdurdu. Çətin də olsa Qaraqov Gentə qalib gəldi, ötən illərdə Bakıya gələn Belçika rəngləri, Bruggə və Anderlexti məğlub etdiyi hesabla 1-0. Cavab maçının isə elə həmin Bruggə və Anderlextlə Belçika da keçirdiyi kimi qarşılaşmalar kimi olmasını istəməzik. Belçikaya hər iki səfərdə məğlub olmuşdu Qarabağ. Amma bu 12 yaxud 8 il əvvəlki Qarabağ deyil. Fevralın 23-ü gecə qapçımız acı sürpriz etməzsə, üfüqdə tarixi uğurun işarəsi görünür. Avro kuboklarda ilk 8-ə 1 final. İlkin Fikrat oğlu xüsusilə olaraq Sportinfo.az saytı üçün